kart. Sizə göstərirəm. Bir yerdə mənə stop deyin. Stop! Burada. Kartı götürün. Kameraya göstərin, xayiş edirəm. Qoyun yerinə. Özüm görmədim, yadınızı sağlayın. Okey. Sizin kartınız haradasa oradadır. Diqqətlə baxın bir dəfə də. Gördünüz haradasa onu? Görmədiniz. Yox. Bu da düzdür? Yox, bu da deyil. Haradasa kaludanı qaldırın. Harada siz qaldırın kaludanı. Harada siz? Ooo. Qoyun yerinə indi diqqət. Bir dəvə də belə eləyir, başqa yerdə qaldırın. Harada siz? Bir dəvə, hop. Qoyun. Başqa yerdə qaldırın bir dəfə də. Bileviz harada siz? Gəl, gəl, belə eləyir. Ben qoyum kaludanı bura, qaldırın harada siz? Mən içəri bulmuram buna. Abaq, bəkini götürürüz. Hə, götür altdakini. Bunun altındakı buydu da. Hə, okey. İndi belə bir deyim sizə. Sizin kartınız. Haradasa, burada da düzdür. Diqqətlə baxın, görün, nə inirəm. Əlimi göstərim sizə. Görürsünüz, 9-u. 3. Diqqətlə baxsınız, mənim bütün kartlarım burada. Hamısı 3-dür. Hamısı 3-dür. Başqa. Hərdən birdən mənə deyirlər ki, kartların yarısı harada olur. Deyirəm ki, kartların... Buradan... Hərdən biri daha belə... Bravo! Cəfər Bağırıq, bugün bizim qonağımızdır. Cəfər, xoş gördük, xoş gəlmişsən. Və bugün həm ifaları ilə, həm də öz illüziyası ilə necə lazımdırsa bizim şoka salacaq, heyrətləndirəcək, maraqlı burada nömrələr olacaq, təcrübləndirəcək bizi. Bəlkə birini də göstərin nəsən. Gəlin, birini də göstərin. Maraqlı gəldi, ona görə. Adi bir şeydir. Çətin bir fokus göstərmirəm. Misal üçün, 10-dur. Adi bir fokus. Diqqətlə baxın. Əlimi prosto belə edirəm, baxın. 9-dur. Bir dənə, onlar da. Hələbət. Belə olmur. Bu, bəlkə deyirəm, ola bilər də sensordur. Gəlin başqa cəliyik. Göstərirəm yerinə sizə 10-u. Baxın, diqqətlə belə edirəm, 9-dur. İndi qoyuram yerinə. Hansı kart da orada indi? 10 olardı. Yox, heç nə yoxdur orada. Boy. Buradadır. Sözüm bitdiyi an bax buradır. Təşəkkürlər Cəfər bəy. Çox sağ olun. Xoş gördük dostlar. Hər zaman heyrətli, hər zaman təəccübləndirici, hər zaman maraqlı mövzularla, maraqlı məsləhətlərlə bol olan anamın yeməyindən yoxdur izləyirsiniz. Bugün qonağımız Cəfər Bağırovdur və Cəfər bəylə biz bugün həm maraqlı, biz deyəndə ərə mənim büyüdüdür. Hadi, mən də burada bir sizə kömək olaraq, hansısa nömrələrdə iştirak edərək sizə dəstək olaraq həm nömrələr göstərəcək, həm də maraqlı ifad olar. Bəli. Söz verirsiniz bizə ifad. İfad olacaq. Bir dənə xaişim olacaq Cəfər bəy. İndi imkan olmadı, götürə bilmədim də. Bunu dəyişib balıq eləyə bilərsiniz. Biraz problem olar. Və mən bugün bozartma hazırlayacağım. Bozartmada istifadə olunacaq ərzaqlar. Bax, bunlardır. Burada yer kökü var, pomidor var, duru yağ var, iristiyot var, kartof var, soğan var və demək ki, toyuqdan istifadə edəcəm. Cəfər bəy, illüziya nədir? Gəlin əvvəl bundan başlayaq. Ümumiyyətlə, illüziya... Siz maşallah universalsız. Bütün sahələrdən xəbərdarsız. Həm musiqi aləmində səsinizə söz ola bilməz, insana doğrudan da həz gətirir və insanı bambaşqa bir aləmə aparır o səs, ifanızı birazdan eşidəcək. Amma illüziya nədir? İllüziya ümumiyyətlə cəmat öyrəşib demək ki, fokus göstərdi, illüziya göstərdi. Amma illüziya hər bir peşə kimi onun çox brençları var, tövbə problemiyaları var. Misal üçün, mentalizm var. Onu fokus göstərilir belə ki, insan fikirlərini oxuyurlar, gələcəyi baxırlar, belə deyilən. Fal kimi bir şeydir. Amma illüziyada fokusdur. Var sinirski illüziyon. Sinirski illüziyon odur ki, insan scenaya çıxır və orada illüziya göstərir. Uçan stollar, adamı kesir, misal üçün, cürbəcür fokuslar olur. Və var mikromagiya. Mikromagiya ən çətini sayılır. İndi mən sizə göstərdiyim ən çətini. Niyə görə çətini? Ona görə ki, 99% belə deyək də əl cəhdliyidir. İllərlə sən onu məşq eləməlisən. İllərlə məşq, ondan sonra səndə alınır nəsə.
Əl cəhdliyi. Bəli. Bəs deyirlər zaman dayanır, zamanı dayandırırlar. Heç nə görmürsən, birdən o dəyişir. Belə bir fikirlər də var. Buna nə fikir söyləyərsin? Razıyam sizinlə, amma mən... İllüziyanın əsas məqsədi odur ki, zamanı dayandırır. İllüziyanın iki dənə qanunu var. Nəsə yox olur və tapılır, üzə çıxır, belə deyək. Misal üçün, zaman saxlamaq təbii ki, yoxdur. Onu biz anlayırıq. 12-10 yaşımız yoxdur da bizə. Amma, necə deyim sizə, misal üçün, adam kəsəndə, biz indi yenədir, indi neçə yaşımız var, biz başa düşürük ki, indi adam kəsilmir. Amma yenə də scenada o bir şov kimi, performans kimi göstərilir və bizə xoşumuza gəlir. Biz baxırıq və həzz alırıq. İndi olurmu ki, təsadüfəndə, indi istəmirsiniz düzdür? Olmadı elə, oldu belə. Getdi, düşdü o adamın üstünə. Mən sizə öz premierimdə deyə bilərəm. Misal üçün, Fox, neçədə Fox göstərmişəm. Cəmat əlimdən kartı da alıb, şariklarda olub, Vilka, nə olur olsun, nə Fox göstərmişəm, belə olub ki, sizlər sənə də göstərirəm. Birdən kimsə zaldan qaçı-qaçı gəlir ki, ver onu bura, baxım, da indi demək iş nə olmur. Götürür, baxır. Götürür, baxır, heç nə də yoxdur. Ona görə ki, mən mikromaqam. Mən də adi alətlərlə Fox göstərirəm. Məndə heç bir içində heç nə yoxdur. Yox, sceniski illüzyon olsa, adam kesmə, stol uçma, filan besmə, gən orada təbii ki, o scenadır. Onu scenada göstərirlər ki, səhnə qurulur. Səhnə qurulur ki, insan oraya yaxınlaşmır da. Töyəsə, baxır, xoşuma gəldi. Kənardan. Kənardan, bəli. Sadəcə şov xarakterli olaraq onu izləyirsən. Əslində, bu da şovdur, amma bu biraz düşündürücü şovdur. Bəli, bizdə, misal üçün, çıxışlar fərqlənir. Başqa fokusniklarından, səhnə illüzyon fokusniklarından fərqlənir. Niyə? Səhnə illüzyon fokusniki çıxır səhnəyə 15 dəqiqə, 20 dəqiqə fokus göstərir, onunla da qutardı. Mikromagiya başqa cür işləyir. Misal üçün, hansısa tədbir olur, fokusnik yaxınlaşır hər stola. Hər stolda 20 dəqiqə, 30 dəqiqə oturur, gülür, danışır, fokus göstərir. Kimisə saatini çıxardır, kimisə şariklə göstərir, onu sizə göstərirəm, sonra kartla fokuslar göstərir. Hər stol, ürəyi istəyənlər stolda baxa bilir, ürəyi istəməyənlər baxmır. Belə də olur. Amma normalda indi hamısı gülür, xoş olur. İllüziyanın qorxulu tərəfi varmı? Bəli, böyük illüziyonlarda tarixdə çox olub ki, insanlar ölüb də... Ona görə ki, çox, ingilislər demişkən, dangerous fokuslar var. Təhlükəli. Çox təhlükəli. Ona görə ki, misal üçün, adamı suyun içində atırlar, qandalar əlini vururlar, o çıxmalıdır o suyun içindən. İndi belə olub ki, tarixdə adam qandaları aça bilməyib. İsə, olub belə fokuslar. Dolayısıyla o təhlükəlidir, həqiqətən. O fokusları çox yerdə heç göstərməyə qoymurlar. Amma... Azərbaycanda, misal üçün, belə fokuslar yoxdur. İndi Azərbaycanda bizim super qəşən fokusniklarımız var, amma onlar belə fokuslar göstərməyir. Bəs xüsusi icazəsi olan fokuslar necə varmı? Ki, o fokusları göstərməmişdən qabaq, mütləq onun bir icazəsini almaq lazımdır. Ümumiyyətlə, bu illüziyaçılara nəzarət edən, onların bir qurumu olaraq başçıları varmı? Hər ölkədə deməyim, misal üçün, Rusiyada, Avropada... Amerikada demək olar, assosiasiya illüziyanisti var, illüziyanist assosiasiyaları var və təbii ki, onun böyüyü olur, başçısı olur, sekretariları olur və çempionatları olur, dünya çempionatları olur, FISM misal üçün. FISM-ı udan fokusnik bu il sayılır dünyanın ən güclü illüziyanisti. İndi tarix boyu ən güclü illüziyanistlər aziyatlar olur. Dostlarımız Çindən və Koreyadan. Ən güclü həmişə onlardır. Bilmirəm nəyə görə belə olur, amma həmişə birinci yerləri Anxəliyim, Şindliyim fokusniklardır. Onlar tutulur. O FISM-dir misal üçün. İndi Azərbaycanda hal-hazırda belə bir rəsmi qurum yoxdur. Amma indi yenə də ingiliscə community var. Fokusnikların arasında. İndi biz hamımız bir-birimizi tanıyırıq, hərdən birdən görüşürük, təcrübəmizlə bölüşürük bir-birimizin təcrübəsi ilə. Yarışlar olur ümumiyyətlə? Azərbaycanda? Yox. Yox, olur. Yarışlar təbii ki, mən Rusiyada 2013-cü ildə yarışa çıxmışdım, birinci yer tutmuşdum. Sonra 2013-də və 2014-də sonra çıxdım. Orada orada birinci yer tuta bilmədim, orada biraz başqa... Başqa situasiya idi. Rusiyada olur. Tün dünyada, hər ölkədə. Məktəbi var ümumiyyətlə Rusiyada?
Yox, məktəbi yoxdur. Fokus belə bir şeydir ki, qanundur. Fokusu iki dəfə göstərmə bir axşam və heç kimə heç vaxt sirin açma. O fokusun qanunudur. Heç vaxt sirri açma. Sirri niyə görə açmaq lazım deyil? Ona görə ki, bilirsiniz necə, mən də sizə sirri açsam da... Siz kimdən öyrənmisiniz? Hardan öyrənmisiniz? İndi o da bir balaca bir tarixdir mənim həyatımda. İndi mənim 12 yaşım olanda... İndi uşaqlar neynirdi o vaxtıda? İndi mənim 31 yaşım var indi. 18 il buna qabaq keçib də, kompüterlər o qədər inkişaf eləməmişdi. Biz bayarda oynayırdıq, futbolda, mama gəldi, biraz narahat idilər ki, indi uşağam, indi başqa ölkədə yaşayıram. Mənə bir dənə kitab aldı mama, özü bilmədən. Aldı kitab, fokus kitabı idi, qalın belə, Mark Wilson. Mama bilmədən, slucayını mənə ən nadir tapılan kitablardan birini alıb. Yəni, bu təsadüf əslində həyatı dəyişir. Bəli, o həyat dəyişdi. Mən başladım hələ belə də, 12 yaşım var, məktəbə gedirəm. Başladım öyrənməyə, cürbəcür qəpiklərlə, fokuslar, bilmirəm nə ilə. Belə illə getdi ki, orada fokus aləminə mən girişdim. Və 2013-cü ildə mən Moskva şəhərində, mən Sankt-Peterburq şəhərində yaşadım, Moskva şəhərinə çempionata getdim baxmağa ki, fokusniklar necə? Fokus göstərirlər, necə işləyirlər. Və orada indiyə kimi yadımdadır, 2000 rubl idi bilet və biletdə belə qalıcı qoymaq olardı ki, mən iştirak eləmək istəyirəm. 500 rubl idi o əlavə. Dedim, əlbəttə mən iştirak eləmək istəyirəm, variant var da. So, getdim, çıxdım, birinci yer. Birinci yer? Şoka düşdə, bu kimdir? Bu, normalda fokusniklar bir-birinə danışdılar, hamısı bir-birinə danışdılar. Birdən belə Bağırov Cəfər, первое место. Cəmat baxır, Bağırov Cəfər kimdir? Mən də oturmuşam belə. Yəni, istedad əslində daxildən gəlib. Və belə başa düşdü ki, 19 ildə artıq bu işlə məşğulsuz. Bəli, bəli. 19 il az bir ömür deyil, az bir zaman deyil və 19 ildə nələri keçmişsiniz, hansı çətinliklər olub, hansı pillələr olub, bu barədə ətraflı olaraq danışacaq, şagirdləriniz olubmu, bax, bu barədə ətraflı danışacaq və sizdən bir nömrə də istəyəcək, amma dostlarımızdan məlumat verim, ondan dərhal sonra. Verilişimizin xüsusi sponsoru Kontakt.com-dur. Kontakt.com yeniliklər etməyi çox sevir və bu yeniliklərlə də hər zaman müştərilərini sevindirə bilir. Bu dəfə də hər kəsin xeyrinə olacaq bir yenilik etdi. Özdə ən çox sevindirən Şeş Qoşa kampaniyasında yalnız bir gün, 18 sentyabr tarixində istər naxt, istər hissə hissə alış edənlər, bir sözlə, hər kəs Şeş Qoşa atıb pulsuz apara biləcək. Smartfon, planşet, televizor, məişət texnikası, mebel və s. Bu günlərdə almağa arzuladığın nə varsa, 18 sentyabr tarixində reallaşdıra bilərsən. Necə deyərlər, şans səninlə olsun. Daha ətraflı məlumat almaq üçün Ulduz 60-60 nömrəsinə zəng edə və ya kontakt.az saytına daxil ola bilərsən. Hər zamanki kimi kontakt sevindirir. Desil brendinin antibakterial əl dezinfeksiya maddəsi əldəki virusları məhv edir. Tərkibi yüksək keyfiyyətli 72% etil spirtindən və antiseptik dezinfektan maddələrdən ibarətdir. Bundan əlavə maddənin tərkibində parfüm və qlisinin də var. Qlisinin əllərin qurumasının qarşısını alır, yumuşaq saxlayır. Parfüm isə spirtin kəskinliyini azaldır, xoş fərahlıq yaradır. Desil antibakterial əl dezinfeksiya maddəsini bütün supermarket və apteklərdən əldə edə bilərsiniz. Hər şey süddən başlayır. Prostakvaşna südü isə Belarusiya fermalarından yaxşı, təzə, keyfiyyətli, ekstra dərəcəli südü ilə başlayır. Elə buna görə də bu məhsullar yalnız yüksək keyfiyyətli süd məhsullarını təklif edir. Bu, azərbaycanlı evdar xanımların və onların sevimli ailə üzvlərinin də çox dəyər verdiyi məhsuldur. Hər məhsulda keyfiyyət şöbəsinin əməkdaşları tərəfindən 5 keyfiyyət zəmanətini tapa bilərsiniz. Məhsulların istehsalında istifadə olunan bütün süd Belarusiya fermalarından gətirilən təbii və konservantsız da həm də antibiotik olmaması üçün test edilmişdir. Artix Plaster oynaqlarda osteoxondroz, artrit, radikulit kimi problemlərdə çox effektiv təsirə malikdir. Digərlərindən tam fərqlənən Artix Plaster özündə 3 növ, infraqırmızı, elektromagnit və isidici fizioterapevtik müalicə növlərini cəmləyir. Bu yeniliyin üstünlüyü tək müvəqqəti ağrı kəsici yox, həmçinin müalicəvi təsirə malik olmasıdır. 12 saat fasiləsiz ağrı kəsici və iltihab əleyhinə təsir göstərir, qığırdağın dağılmasının qarşısını alır və bərpasına kömək edir. Artix Plaster əvəzsiz vasitədir. Apteklərdən soruşun. Saç tökülməsi, yağlanması kimi problemlər həm kişilər, həm də xanımlarda özünə əminliyə zərbə vuran amillərdir. Bu problemlərin həlli artıq bio-naftan sabun və şampunları ilə mümkündür.
Unikal və innovativ formulu Bionaftan, möcüzəvi naftalan və müalicəvi bitki yağlarının kompleksindən ibarətdir. Bionaftan baş tərisində iltihabı aradan qaldırır, pi vəzlərinin funksiyasını tənzimləyir, saç köklərini möhkəmləndirir, qırılan saç uclarını bərpa edir. Nəticədə saçların tökülməsi və yağlanması dayanır, saçlar daha gür, parlaq, möhkəm olur. Bionaftan, saçınızla heyranlıq yaradın. Apteklərdən soruşun. Təşəkkürlər bütün dostlarımıza. Bu gün illüziyadan danışırıq. Bizim üçün hər zaman maraqlı olan, məşhur olan fokuslardan danışırıq. Və bunun üçün qonağımız da həm müğənni, həm sənətçi, həm də illüziyaçı olan Cəfər Bağırovdur. Cəfər bəy, bir daha gəldiyiniz üçün təşəkkürlər. Və tələbəniz var? Tələbəm... Yəni, bunu özünüzdən sonra kiməsə ötürmüsünüzmü ki, sizdən sonra da sizin imzanız olsun? Bir neçə dənə fokus var. Bu tələbəmdir. Böyük bir sözdür. Amma hərdən birdən deyir, mənə Cəfər müəllim deyir. Deyir ki, öyrədmisən. Bir Azərbaycanda bir məşhur fokusnik var. Siz də onu tanıyarsınız. Kimdir o? Anar Əliyev. Anar, ha? Bəli, Anar Əliyev. Bizim qonağımız da olur. Bəli, olur. Anar Əliyevi bir vaxt mən çox... Belə deyir, döndü, bir ay bəlkəm öyrətdim insanın əlindən saatı necə çıxarmaq lazımdır. Yavaş-yavaş baxıram ki, indi sosial şəbəkələrdə Anar Əliyev deyanıb kimdənsə, əlin tutub, dıq, saat getdi. Yer deyirdi, yazır ki, Cəfər müəllim öyrədim. İndi tələbəm deyil, amma yenə də çox istəyirəm. Ondan da mən bir neçə fokus öyrədmişəm, o da məndən öyrənib. Rusiyada yaşayanda, bəli, tələbəm var idi. Bizim... Fikrimiz də vardı məktəb açmaq, fokus məktəbi. Fokusların sirrini açmamaq, amma belə deyək, azbukanı öyrədmək. Hərifləri öyrədək ki, uşaqlar özləri orucu sözləri yarada bilsin, belə deyək. Amma o fikir yavaş-yavaş unuduldu. Cəfər bəy, bizim proqram hər zaman bütün sirrləri açır. Təbii ki, öz sahəmizə görə, mətbəx sahəsinə görə, kulinariyə görə bütün sirrləri açır. Hansı kalbasa növündə nələrdən istifadə olunur, hansı burgerlər necə hazırlanır, hansı cipslər necə hazırlanıb, onları evdə necə hazırlamaq lazım. Deyirəm, bəlkə bugün hansısa bir nömrəni, sadə bir nömrəni bizi izləyən balaca dostlarımıza, bizi izləyən izləyicilərə, bizi izləyən valideynlərə, uşaqlarını biraz heyrətləndirsinlər deyə. Nəysə, bəlkə bir nömrə örgədək. Daha doğrusu, örgədəsiz. İndi siz özünüz bir az qabaq dediniz ki, 19 il uca məşğul olan bu ilə. Bəli, artıq 19 ildir. İnanırsınız, artıq 19 ildir mən uca o adi fokuslar yadından çıxıb. Mən uca həqiqətən bilmirəm. Hərdən birdən olur ki, uşağa nəsə göstərəm. Uşağa göstərəm, valideyn deyir ki, öyrədə bilərsən məni. Mən anlayıram ki, bu insan bunu öyrənmək üçün ən azı 2-3 ay bunu məşğul olmalıdır. Və mənim uca... Həqiqətən, olsaydı yadımda, mən indi fikirləşirəm, yadımda olsun. Ən sadəsi, hərdən birdən nə qədər gülməli olsa da, deyirsən insana ki, bax, belə bir şeydir, göstərsin, bir dənə barmaq burada, iki dənə barmaq burada. Belə eləyirik, hop. Gülməlidir, amma insan deyir, nə var onu eləmək, başlayır. Belə. O yenə də əl cərtdiyi lazımdır. Əl cərtdiyi, insanın barmaqları normal işləməlidir, belə normal yox. Normaldan bir az qabağa getsək, daha yaxşı getsək, işləməlidir ki, sən uca belə bir hərəkətləri eləyə bilərsiniz. Deməli, siz əl hərəkətlərini daha çox eləyirsiniz. Bəli. Yəni, idmanın əl idmanından daha çox istifadə edirsiniz. Bəli. Ondan əlavə olaraq da, o dedim 99% əl cərtdiyidim. Amma 99% fokus da əl cərtdiyidir. Amma ümumi performansda fokus 20%-dir. Əksəriyyəti psixologiyadır. Bayaq göstərdiyiniz o sadə dediyiniz fokusu bütün komanda yuxarıda hamı şap-başap qulağıma söz gəlir, eləyir. Heç kəsdə də alınmıyor. Məndən də deyilək ki, sən də bir elə görək. Yəni, o mənim işim deyil əslində. Yox, alınır. İkinci, üçüncü dəfədən sonra alınır. Belə saxlayırsınlar bizi. İprosa belə gülməli kim gəl, bilirsin necə, bunu nədən sonra göstərdim? Bir seriosun fokus göstərdi, belə çətin fokuslar. Biraz iraç olmuşum. Deyirsən ki, indi göstərəcəm fokus, adam indi insan qabağında gözləyir ki, bu indi nə göstərəcək ki, hamısını sakit eləyib. Sən deyirsən, baba, diqqətlə bax, hop!
Bu adam biraz. Bravo. Hər zaman bax belə şən olasınız, hər zaman pozitiv olasınız və bu pozitiv enerji ilə də mənə elə gəlir ki, izləyiciləriniz də pozitiv enerjiyə daha çox köklənmiş olursunuz. Ümumiyyətlə keyfiniz olmadığı halda hansısa fokusdan istifadə etmisiniz öz əhvalınızı düzəltmək üçün? Mən açığı deyim, keyfim olmayanda o çox nadir hallarda olur. Mən pozitiv insanam və amma yenə də keyfim olmayanda bir dənə çarəm var. Ən sevdiyim fokusdan sonra ən sevdiyim bir mahnı oxumaqdır. Özüm üçün hərdən birdən cürbəcür proqramlar var indi. Pandemiya şəraitindəyik, karaoke-lar falan işləmir. İnsan mahnı oxumaq istəyirdi, misal üçün, özü üçün sakitliklə. Cürbəcür proqramlar var, seçirsən nə mahnı oxumaq istəyirsən, qapını bağlayırsan sakitliklə özün üçün 20 dəqiqə, 25 dəqiqə mahnı oxudun, rahat oldun, vəsəl. İ, ucə normadasın. Ondan sonra artıq tam normal əhval-ruhiyyədə davam edirsən. Cəfər bəy, bizi izləyən dostlardan, bizi izləyən tamaşaçılardan elləri var ki, sizin yolunuzu davam etmək istəyir. Nə məsləhət görürsünüz? Həmin o kitabı almaq, necə ki, ananız sizin üçün almışdı, o kitabı almaq biraz... İndi çətin olar. Absurddur. Yəni, tam uyğun deyil. Tapmaq onu, biraz nəşrlər də dəyişib artıq. Sizin o 19 il bundan əvvəl oxuduğunuz həmin o kitabın nəşrində yeni nəşrlər çətin tapmaq olar. Nə məsləhət görürsünüz? Nə ilə məşğulsun? Necə öyrənsinlər? Hansısa bir videoları izləyərək? Video izləmək ilə biraz çətindir. Bəli. Mən ümumiyyətlə deyim ki, fokus peşəsi, belə deyək, bir disiplinadır. Necə ki, cəmat karate ilə məşğuldur, cürbəcür sportlarla məşğul, disiplin olur. İllüziya da belə bir disiplinadır. Xüsusi bir tərbiyədir bu. Xüsusi bir tərbiyə olsun, bəli. Mən deyə bilərəm ki, indi bizim vaxtımızda uşaqların əksəriyyəti neynir? Mən gördüyüm uşaqların əksəriyyəti, kompüter oynayırlar, indi bayra çıxmaq biraz nadir hallarda olur, futbol oynamaq filan, bəs məkən hamısı kompüter oynayır. İndi uşaqların marağına gəlir, fokus görəndə maraqlarına gəlir ki, nədir bu, necə olur? Öyrənmək istəyirlər. Fokus belə bir şeydir ki, sən bir dənə fokus öyrənirsən, ikinci fokus gedir, ikinci fokusdan sonra üçüncü fokus, yavaş-yavaş-yavaş, adam diyana bilmir ucu, öyrənmək istəyir. O vaxtı hansını ki... Yəni, sənin özün üçün maraqlı. Bəli, o vaxtı hansını ki, insan, misal üçün, kompüter oyunlarına, telefon oyunlarına sərf eləyir, o ucu başlayır fokus öyrənə-öyrənə. Ona vaxtı səhv edir. Fokus öyrənə-öyrənə də sən başlayırsan tarixi öyrənmək, ucə illüziyan tarixi. İndi ona toxunmaq istəyirəm. Ali təhsiliniz? Mən Rusiyada Sankt-Peterburq Dövlət Universitetinin Beynəlxalq Əlaqələr Fakültəsini tarmışam. Heç şübhəm də yox idi buna. Nəyə görə? Çünki illüziya elə bir sahədir ki, insan beynini daha yaxşı inkişaf etməsinə səbəb olur. Bəli. Və onu daha çox mariflənməsinə, təhsil almasına. Çünki bu, sadəcə əl hərəkətləri gizlətdim, tez hərəkət elədim, nəyisə yox elədim, nəyisə çıxartdım ortaya, onunla deyil. Bəli. Bu, doğrudan da fizikanı tələb edir, kimyanı tələb edir. Fizika, psixologiya. Psixologiya. Əsası psixologiyadır. Sən insan, psixologiyada belə bir... sahədir ki, psixologiyanı sən başa düşmək istəyirsən, insanın psixologiyasının, nəyə görə psixologiya? Hər bir fokus, indi açıq deyirəm də, mən istəyirəm sizin fikrinizi yaymaq, ki siz başqa yerə baxasınız, mən istəyən yerə baxasınız, mən istəyən hərəkətləri eləyəsiniz, mən istəyən, misal üçün, kartı fikirləşəsiniz, mən istəyən rəqəmi fikirləşəsiniz, o hamısı psixologiyadır. Göz baxışı ilə onu oxuyasınız. Bəli, neurolingvistik proqramirovniya adlanır, verbalika, neverbalika, cürbəcür, xolodna çitenya. Misal üçün, insanın əlindən saatı çıxartmaq. İndi mən sizə desəm ki, əlvizdən saatı çıxardaram, sizin birinci fikriniz odur ki, necə çıxardacaqsan, mən hiss eləyirəm axı onu. Fokus göstərəndə psixologiya istifadə olunur və siz onu hiss eləmirsiniz və siz onu görmürsünüz. Siz heç bilmirsiniz ki, saat çıxacaq. Yəni, əslində fikrimiz başqa yerdə olur. Bəli, fikrimiz başqa yerdə olur. Bizdə indi saat kimin əlində var? Ya, bir dənə də əlavə deyim ki, insan bilirsə saatini çıxartmaq istəyirəm. O, ucu mümkün deyil. İnsan bilməməliksə. Olmuşdu bir dəfə, tədbirdə mənə çağırdılar. İndi qardaş yaxınlaşdı ki, Cəfər müəllim indi saat çıxardacaq, Cəhər müəllim, hamısında saat var, çıxardın. Deyirəm, qardaş, bunu deməzdir, qurban sizə, bu belə işləmir axı. Rusların sözü var, deyirlər ki, это так не работает, bu belə işləmir, belə olmur. Hər bir insanın özünə məxsus yeməyi var. İllüziyaçının hansı fokuslu yeməyi var? Fokuslu yeməyi?
Mən deyə bilərəm nə yeməyi mən sevirəm, amma illüziya məxsus yeməyi yoxdur. İllüziyanız insan deyil. Yəni, bəli, elə həmin o fikrə gəlir ki, öz sevdiyiniz yemək. Mənim. Gelişimizin adı anamın yeməyinə yoxdur. Və mən elə gəlir ki, nə qədər insanın gözü bağlı olsa da, o ana yeməyini 100 yeməyin içərisindən seçə bilər. O, təbii ki, o 100. Və bu ən böyük fokuslardan biridir. Bəli. Anamın yeməyi həmişə gözümü bağlasam da, yuxulu olsam, oyansam, iyindən duru tanıyıram. Ətrini artıra bilərsiniz ona. Ən sevdiyim də ki, indi ləvəngidir. Mən o zonadanam. Cənub bölgəsindən. Cənub bölgəsindən, bəli. Təbii ki, mama pişirən kimi ləvəngini bilmirəm. Təbii ki, mağazında tapmaq mümkün deyil. Və bizim zonamızda da kim pişirsə də mən onu biləcəyəm ki, mama pişirməyib. Ləvəngi, plov, belə bir yemək. Ailəlisiniz? Bəli. Evdə ümumiyyətlə ailəniz üçün yemək hazırlayırsınız? Bəli. Evladınız varmı? Bəli. Fokusu başa düşəcək yaşdadır. Yox, hələ ki, bir yaş yarımdır, amma o bizə fokuslar göstərir. O hələ ki, fokuslar göstərir. Pult arası itir. Haradadır, özü tapır sonra. O fokuslarda düzdür, mən çox gözəl başa düşürəm. Artıq həmin o pultu mən telefona birləşdirmişəm, telefondan işlədirəm o pultu. Və bunun mənfi tərəfi nədədir? İllüziyanın mənfi tərəfi varmı? Mənfi tərəfin nədir? Təbii ki, indi... Yəni, sırf onunla da məşğul olmaq düzgün deyil. Bəli, izah edeyim. İllüziya belə bir sahədir ki, sən ya həyatı sırf fokusa, illüziyaya səhvləməlisən. Ona görə ki, mənim indi əsas işim də var. İndi, misal üçün, səhər-səhər mən görüşə bilərəm hansısa bir işlə bağlı da, hansısa bir böyük qurumda, böyük şirkətdə görüş ola bilər. Axşam vaxtı sonra mən eyni adamı görə bilərəm mənim şovumda. Baxıcı, deyəcək, səhər Cəfər müəllim idin, indi fokusiksən. Onun biraz həqiqətən mənfi tərəfi var. Amma normalda 99% belə görüşlər, həmin üstə deyilir, belə bir şeydə bacarırsan, deyir, amma təbii ki, deyir. Yəni, hətta bunu da bacarırsan. Hətta. Hətta var bu. O adama xoşuna gəlir, özü də gülür, özü də çağırır. Gələn dəfə görüşəndə işlə bağlı, o, Cəfər necə sən? Mənim şəxsən örgənmək istədiyim bir nömrə var. Çox onu istədim örgənim. Yol polisindən sürücülük vəsiqəmi almaq. Yol polisindən sürücülük... Saatı götürə bilirsiniz də, düzdür. Ondan sürücülük vəsiqəsini necə almaq olar? Yox, sən naruşu... Bir dəqiqə... Qaydağı pozmuş hansı... Qaydağı pozma! Vermədə. Onu almaq da fikirləşmə. Onu almaq fikirləşmə. Aferin sizə və işləriniz çoxdur. Maraqlı da söhbətimiz gedir. Sizin ifalarınıza da söz ola bilməz. Mən sizdən bir ifa istəyəcəm. Amma verilişimizin ikinci hissəsində. Verilişimizin ikinci hissəsini həm illüziyaları ilə sevilən, həm də ifası ilə sevilən Cəfər Bağırovun ifası ilə başlayacaq. Reklamlar, reklamdan dərhal sonra biz buradayıq. I found love for me. Darling, just dive right in and follow my lead. Well, I found a girl, beautiful and sweet. Well, I never knew you were the someone waiting for me. 'Cause we were just kids when we fell in love, not knowing what it was. I will not give you up this time. Darling, just kiss me slow. Your heart is all I own. And in your eyes, you're all in mine. Baby, I am dancing in the dark with you. Arms barefoot on the grass, listening to our very song. When you said you looked a mess, I whispered underneath my breath, would you heard it, darling? You look perfect tonight. Sei la mia donna e
la forza delle onde del mare, con i miei sogni, i miei segreti, molto di più. Spero oggi un giorno l'amore che ci ha accompagnato diventi casa, la mia famiglia diventi noi. E siamo sempre bambini, ma nulla è impossibile. Stavolta non ti lascerò, mi baci piano ed io torno ad esistere, e nel tuo sguardo Sən, mənim dediyim kimi ifa da bambaşqadır. İndi illüziyanı başa düşdük ki, ananız sizin üçün kitab aldı, 12 yaşdan bu sevgi yarandı, o sevgin də siz doğruldub. Həmin bu istəyi, həmin bu marağı möhtəşəm və peşəkar bir peşəyə gətirib çıxartdınız. Yaxşı, bəs müğənnilik, bəs ifa, mahnı? Müğənnilik də indi həyatım belədir, həyatımda ən yaxşı, gözəl bir şeylər hamısı mamadan gəldi. 14 yaşında mama mənə hədiyə verdi ad günümə, Damaşıq kinoteatr karaoke funksiyası ilə. Aha. Təbii ki, mikrofon gördüm, mən də bilmirəm də, mahnı qoydum, başladım oxumağa. Hər bir şey oxuyurdum, uşaq mahnıları normalda. O qədər oxudum, o qədər oxudum ki, uca hamısını yığdım boğazım. Mama dedi ki, bəs, oxudun, maladis, okey, həftədə bir dəfə, iki dəfə oxuya bilərsən evdə. Onda kinoteatrdır da, indi evdə, indi yenə də. Məktəbdə sonra başladım oxumağa, musiqi müəlliməsi mənə gördü, mənə valideynlərimə dedi ki, Sabraniyyə dedi ki, gəlin oğlunuzu aparaq, başqa iclasda, başqa məktəblərə aparaq, başqa məktəb oxusun, mama dedi ki, yox. Atam dedi, yox, bu müğənni olmayacaq, bu beynəlxalq əlaqələrlə gedəcək, istəyirlər. Rusiyada böyümüşəm deyək, Rusiyada biraz Azərbaycan dili, Türk dili, Rus dili, İngiliz dili, Fransız dili və Balqar dilini indi ən azından öyrənərəm. Mənim marağım var idi həmişə İtaliya kulturasına, İtaliya mədəniyyətinə marağım var idi və çox sevdiyim müğənnilər, Luciano Pavarotti, Andrea Bocelli, onları mən balaca olanda imkan yox idi qulaq asmağa, YouTube yox idi, cürbəcür sosial şəbəkələr yox idi, internet yox idi baxmağa. Amma elə Andrea Bocelli-dən bir Portofino və yaxud da bir qisas, nəsə bir canlı, bir balaca. Qisas yox, Vivo Perley var. Vivo Perley, həyat onun üçün. O da ki, misal üçün, Miza Rere var mahnılar. Onlar da hamısı klasik, operli mahnılardır və onu gördüm və ona vuruldum. Andrea Bocelli-yə vuruldum onun musiqilərinə. Və sonra tarixini oxuyanda öyrəndim ki, оказывается, Andrea Bocelli heç kim tanımırdı. Sən onu heç kim tanımayıb? Sən heç kim tanımayıb.
Luciano Pavarotti onu gördü. Bəli. Luciano Pavarotti gördü və dedi ki, nə gözəl səs var bu insanda. Gəlin onu, iyi biz də Azərbaycanda deyirlər, qabağa. Daydaylıq elədi. Bəli, daydaylıq elədi onu. Daydaylıq elədi, özü rəhmətə gedir, Allah rəhmət eləsin. İndi Andrey Bocelli qalıb. Allah canı sağ olsun. Allah canı sağ olsun. Səsi çox gözəldir, mən də xoşum gəlir. Çox bəyəndiyim və mütəmadi olaraq ifalarını qulaq astığım ifaçılardandır. Hər zaman nəsə bir yaradıcılıq hissi gələndə, nəsə yeniliklər haqqında fikirləşəndə mən adətən kitab yazdığım zaman ona qulaq asıram. Çünki kitab yazdığım zaman onun səsi, onun ifaları məni sakitləşdirir. Sakitləşdirdiyimdə də həm fikrim onda olur, həm də kitabda olur. Bəli. Və o mənə daha çox zövq verir. Yazdığım kitab da mənə zövq verir. Ona görə də mütəmadi olaraq qulaq asıram. Və sizi də çox gözəl anlayıram. Çünki o səs insana başqa bir aləmə aparır. Bəli. Birinci, hardan mən italyan mahnısı sevdim. İndi Krestny Otets kinosu var. Xaç atası. Xaç atası, bəli. Onu az önce doğrudan bilmirdim. Xaç atası, Krestny Otets. Orada musiqi var. Bəli. Və o musiqi, оказывается, biz sözsüz, həmişə sözsüz eşitmişik onu. Оказывается, onun real musiqisi var. Sözləri var. Bəli. Sözlərini var. Orada oxuyur. Par la piano, vieni viuvi, cini a me. Onu eşidəndən sonra başladım onu oxumağa. O italyan mahnıları oradan sevgi başladı. Dolayısıyla onu qulağa astım. Sonra Случайно Caruso-nu eşitdim. Te voglio bene. Bir-bir gedə-gedə-gedə-gedə oca italyan müğənniləri tanıdım, oxumağa başladım. Onların musiqi mədəniyyəti. Bəli. Və müəllimə gəldim, dedim ki, müəllimə, vokal müəlliməsi dedi ki, mən istəyirəm italyanski klasik mahnılar oxumaq. Elə baxdı mənə, dedi, okey. Çünki səs tempri var. Hə, dedi ki, məndə baritondur səs, sizə deyir, alınar. Uyğundur. Biz başladıq onu məşq eləməyə, problemləməyə, yavaş-yavaş özümə görə oxuyuram. Çalışıram. Laf yaxşı eləmişsiniz. Əsas odur ki, nə yaxşı ki oxumusunuz. Nə yaxşı ki oxumusunuz. Çünki biz də bir azərbaycanlı olaraq sinəmizə döyürük ki, bizim də Andrey Bocelli kimi oxuyanımız var. Bəli. Uğurlar hər zaman. Yeməyimi hazırladım. Yemək yavaş-yavaş dəm alaraq bişir özü üçün. Bozartma hazırladım. Bozartmanı biraz pomidor soslu və necə hazırladım ümumiyyətlə, gəlin ona nəzər yetirir. Toyuğu doğradım. Doğranmış toyuğu yağsız və susuz. Boş olaraq tavaya qazana əlavə etdim. Onu qəşən bir balaca pörtlətdim. Özü şirə salır, özü susalır. Artıq suyunu çəkdiyi zaman onun üzərinə soğan doğrayıb əlavə edirik. İstənilən formada doğraya bilərsiniz. Məcbur deyil, burada xırda olmalıdır və yaxud da dördkünc olmalıdır, jülyen olmalıdır, brunyaz olmalıdır. Fərqi yoxdur. Hansı formada istəyirsiniz doğraya bilərsiniz. Pörtlədirik, bir az su əlavə edirik ki, soğanın şəkəri tamamilə toyuqla birlikdə qarışsın. Daha sonra onun üzərinə biber əlavə etdim, balqar biberi, yaşıl biberdən istifadə etdim. Rəngli biberdən istifadə etməyi məsləhət görmürəm. Niyə görə? Çünki bu bozartmanın özünə məxsus dadı, ətri var ki, onu qoruyub saxlamaq lazımdır. Yaşıl biberlə bu tamamlanır, amma sarı və qırmızı biberin özünə məxsus spesifik dadı və ətri var ki, onlar bu bozartmanın həm görüntüsünü, həm də dadını dəyişmiş olur. Daha sonra əlavə etdim bura limon və yaxud da lime-dan da istifadə edə bilərsiniz. Turşuluq gətirsin və ləzzəti yaxşılaşdırsın deyə. Yer kökü əlavə etdim. Yer kökü də aktiv beta-karotin əmələ gətirdiyinə görə bunun tərkib hissəsini daha da aktivləşdirir. Daha sonra kartof. Kartof nişastası ilə sos formasında o daha da özünü bağlamış, bərkimiş formada daha da tutumlu şəkildə olur. Yeməyi yediyiniz zaman həm də mədədə tutumluğunu qoruyub saxlayır. Bir az da su əlavə etdik. Dəfnə yarpağı ona görə qatdım ki, ətrini bir balaca daha da dəyişmiş, daha da xoş ətir gətirim. Ən sonda servis zamanı ora nanə qurusu əlavə edəcəm. Təbii ki, bu servisdə təzə göyərtlərdən istifadə etmək olar, amma təzə göyərtinin ətri ilə nanə qurusunun ətri bambaşqadır. Təzə nanənin də ətri başqadır. Ona görə də nanə qurusu buna tam olaraq uyğunlaşır. Pomidor da öz qaydasında və qoyuruq azotda yavaş-yavaş özü üçün dəm alaraq bişir. Və bu anda mən dostlarımızdan sizə məlumat vermək istəyirəm. Verilişimizin xüsusi sponsoru Contact Home-dur. Contact Home yeniliklər etməyi çox sevir və bu yeniliklərlə də hər zaman müştərilərini sevindirə bilir. Bu dəfə də hər kəsin xeyrinə olacaq bir yenilik etdi. Özdə ən çox sevindirən Şeş Qoşa kampaniyasında yalnız bir gün, 18 sentyabr tarixində istər naqd, istər hissə-hissə alış edənlər, bir sözlə, hər kəs Şeş Qoşa atıb pulsuz apara biləcək.
smartfon, planşet, televizor, məişət texnikası, mebel və s. Bu günlərdə almağı arzuladığın nə varsa, 18 sentyabr tarixində reallaşdıra bilərsən. Necə deyərlər, şans səninlə olsun. Daha ətraflı məlumat almaq üçün Ulduz 6060 nömrəsinə zəng edə və ya kontakt.az saytına daxil ola bilərsən. Hər zamanki kimi kontakt sevindirir. Desil brendinin antibakterial əl dezinfeksiya maddəsi əldəki virusları məhv edir. Tərkibi yüksək keyfiyyətli 72% etil spirtindən və antiseptik dezinfektan maddələrdən ibarətdir. Bundan əlavə maddənin tərkibində parfüm və qlisirin də var. Qlisirin əllərin qurumasının qarşısını alır, yumuşaq saxlayır. Parfüm isə spirtin kəskinliyini azaldır, xoş fərahlıq yaradır. Desil antibakterial əl dezinfeksiya maddəsini bütün supermarket və apteklərdən əldə edə bilərsiniz. Bütün marketlərdə satışda olan bir süd məhsulu da var ki, bu Prostakvaşnadır. Prostakvaşna 2019-cu ildə südün istehsalı üçün 95% ekstra dərəcəli süddən istifadə edir. Bu isə ən yüksək dərəcəli süd növüdür. Bundan əlavə havadan, işıqdan və bakteriyadan qorunmaq üçün 6 qatlı bir qablaşdırmaya yerləşdirilir ki, bu da uzun müddət saxlanmasına imkan verir. Prostakvaşna xamasının dadlı, təzə olmasının sirri isə çox sadədir. Hazırlanması üçün yalnız 2 maddədən istifadə olunur. Yüksək keyfiyyətli qaymaq və mayadan. Bütün xamalar təzədir. Mütləq soyuducuda saxlanılır. Saxlama müddəti isə cəmi 40 gündür. Onurğa, oynaq və revmatizm problemlərində dəri bar yeri səbəbindən yüksək nəticə almaq mürəkkəbdir. Yalnız Artex gelin zəngin tərkibinə inqilabi kəşf sayılan Kosmoperin formulu daxil edilməklə dəridən tam keçməsinə nail olunmuş və təsir effekti dəfələrlə artmışdır. Artex Gel kompleks təsir edərək qığırdaq toxumasının dağılmasının qarşısını alır və bərpasına kömək edir. Ağrı və spazmı aradan qaldırır, iltihab əleyhinə təsir göstərir. Oynaq problemlərinə qarşı unikal vasitədir. Apteklərdən soruşun. Saç tökülməsi, yağlanması kimi problemlər həm kişilər, həm də xanımlarda özünə əminliyə zərbə vuran amillərdir. Bu problemlərin həlli artıq bionaftan sabun və şampunları ilə mümkündür. Unikal və innovativ formulu Bionaftan, möcüzəvi naftalan və müalicəvi bitki yağlarının kompleksindən ibarətdir. Bionaftan baş tərsində iltihabı aradan qaldırır, piy vəzlərinin funksiyasını tənzimləyir, saç köklərini möhkəmləndirir, qırılan saç uclarını bərpa edir. Nəticədə saçların tökülməsi və yağlanması dayanır, saçlar daha gür, parlaq, möhkəm olur. Bionaftan, saçınızla heyranlıq yaradın. Apteklərdən soruşun. Biz bugün illüziyadan və qəşəng mahnılardan, musiqi zövqündən danışırıq. İllüziya demişkən, nömrələrimizə başlayaq bəlkə? İki dənə də fokus sizə göstərim. Aha, mən bunları qoyum bir kənara. Siz də gəlin yavaş-yavaş mətbəxə. Gəlin, bir fokusu sizə göstərim. Aha. Buna, bu kartlara blank deyirlər. Ax, ax kartlar. Niyə görə blank? Ona görə ki, hər tərəfi ağdır. Mənə sadəcə lazımdır bir dənə kart tapmaq bunun içində. Kartı tapdım. 8 qara ürək? Yox, 10-dur. 10 qara ürək. Amma 8 idi. Okey, 10. Amma arxası yoxdur. Okey. Bu kartdan əlavə, bir dənə kart var. 9. Baxsız, arxa kart var. Amma arxa kartın yoxdur. Üz yoxdur, aha. Yoxdur. Ümumiyyətlə, kartlar bundan başqa yoxdur. İndi diqqətlə baxın. Görün, yenirəm. Kartları axtarıram, bir-bir kartlara çıxırlar. Bir-bir siz diqqətlə baxsınız, görürsünüz ki, kartların hamısı siz gördüyünüz kimi adi kartlardır. Amma yenə də diqqətlə baxın, belə-belə edirəm, hərəkət. Bam. Kartlar oldu yenə də. Belə-belə. Bir balaca belə bir fokus. Heç də balaca fokus deyil bu. Yetəri qədər də belə təəccübləndirici fokusdur həqiqətən də. Kartda heç nə yoxdur və bir andaca orada nə isə olur. Əl cəhdliyini başa düşdük. Amma bu əl cəhdliyi ilə də... 90-cı ildə Sovetdən sonra belə
Fox var idi. Fox deyil idi. Oynayırdılar. Böyle bir oyun vardı. Aha. Bir tane kırmızı kart idi. Bəli. Bir tane iki, bir tane üç. Misal iki tane qara kart. Size adi bir sual. Kırmızı kartı tapmağı lazımdı. Diqqətlə baxın. Tuzu qoyuram bura hələ ki. İkini qoyuram bura hələ ki. Üçü qoyuram bura. Hələ ki qatışdırmıram. O vaxtı qatışdırırdılar da. Deyirlər harada deyirlər. Adi yoxlama. Bu nə kartdır? Qırmızı idi yəni. Yox, bu ikidir, ikidir. Diqqətlə baxmaq lazımdır. Bu tuz, qırmızı buradadır, üç buradadır. Diqqətlə. Baxın, gəlin bir dəfə də proba eləyik. Qırmızı, iki dənə qara. Okay, diqqətlə baxın, qaçışdırıram. Adamın öz gözlərinə şübhəsi yalanır. Gəlin başqa cür eləyik, Baxın. Əlinizi, yox, qoymayın. Məsaf, iki. Üç. Yenə də əl vurmadım. Burada nə kartdır? Qırmızı idi. İyidir, düz deyir. İyidir, ikidir burada. Yaxşı. Gəlin başqa cürə. Rahatlaşdırırım işi. Üç dənə kartı, gəlin iki dənə. Bilirəm, üç dənə kartı, göz iki dənədir, biraz çətin olur. İki ya üç, birini seçin. Üçü çıxardıq. Yox, saxlayaq deməyin, saxlayaq. Üç, tuz üç. Tuz üç. Hansı əlində tuz? Tuz olmuş şimdi. Burada? Yox, burada da yoxdur. Buradaydı. Biraz göstərim. Bir dənə də fokus sizə göstərim, rahat fokus. Çox adi bir fokusdur. Burada 100% əl cəltliyidi. Hansı şarik xoşunuza gəlir? Balaca. Balaca. Əlinizi verin, xahiş edirəm. Mən böyüyü götürürəm özümə, balacanı hələ ki verirəm sizə. Əlinizi bağlayırsınız. Belə çalışıram, belə eləmək ki, mənimki balacalaşsın yavaş-yavaş. Görürsünüz, mənim şarikim balacalaşır, yox olur. Əlinizi açın. Çox sağ olun. Bunun bravo. Tabii ki yavaş-yavaş. Bravo. Sadəcə deməyə söz tapmam Cəfər bəy. No, bu sırf əl cəhdi idi. Sırf əl cəhdi idi. Tois burada heç nə yoxdur, xüsusi heç bir şey yoxdur. Adi. Mən də ona fikir verirəm adi, ki, yəni bu kəsilən bir hissəsi yoxdur ki, deyəsən ki, buqqalardır. Bu onun içərisində olur, yoxsa sadəcə olaraq əl cəhdiyindən irəli gəlir. Bəli. Bəli. Sadəcə və sadəcə əl cəhdiyi. Biz, deyir, fokusniklər necə sayılır da? 1, 2, 3, 4, 5, 6, 7, 8. Buradadır. Dəyir, bunu onlar nə qədər istəyirsiniz göstərməyə də? Belə edirsiniz? Mənim işim burada olur. Həqiqətən maraqlıdır. Həqiqətən maraqlıdır və həqiqətən də alqışa layiq göstərici bu. Çox sağ olun, Cəfər bəy. Həqiqətən ləzzət elədi. Həqiqətən də insanın beynini açır. Doğrudan insanın beyni açılır və düşünməyə insanı vadar edir ki, sən bunu düşün ki, bu necə oldu, bunu necə hazır, necə etdi bunu. Var olun hər zaman, mən yeməyi servis edirəm. Mənim də fokusum yalnız bundan ibarətdir ki, yeməyi hazırlayım. Qazanın içərisi boş idi, qapağı açıram ki, qazanın içərisi doldu. Mənim fokusum yalnız və yalnız bundan ibarət ola bilər. Ümumiyyətlə, sevdiyiniz, ən çox sevdiyiniz yemək hansıdır? Ən çox sevdiyim yemək. Ən çox sevdiyiniz yemək. Ləvəngini bayaq dediniz. Ləvəngi təbii ki, ləvəngi mən. Amma elə bir yemək varmı ki, o yeməkdən imtina edə bilməzsiniz. Nə qədər səhər, günorta, axşam, hər gün də onu yesəz, yenə də ondan imtina edə bilməzsiniz. O, indi belə deyildi, suşi deyəcəyəm. Aha. Çox adam suşi sevir. Prosto mən sevməkdən də başqa özüm onu düzəldirəm. Hazırlayıram, bəli. Ona görə suşi belə bir yeməkdir ki, ürəyin istəyir, düyün içində nə istəyirsən əlavə eləyə bilərsən, balıq olsun. O artıq zövqdən asılı. Olsun, bəli. Onu bütün günü yemək olar. Həqiqətən, birincisi balıq var içində. Düyü var içində, nori var. Dəniz yosunu. Dəniz yosunu, bəli. O belə bir yeməkdir ki, faydalıdır. Faydalıdır, aha. Faydalıdır. Balıq var, vitaminləri çoxdur, vitamin düyü var, yenə də dəniz yosunu var. Tos, balıqların cürbəcür vitları, pendirlər var cürbəcür. Tos, çox faydalıdır insan üçün. Və indi baxsaq, Yaponlar onu yeyirlər, 100 il yaşayırlar. Nə vaxtsa könlünüzdən aşpaz olmaq keçib? Yox. Heç vaxt. Mən aşpaz olmaq keçməyib, düzün deyim sizə, amma yeməyi pişirməyi sevirəm.
Yoldaşım evdə hərdən birinə deyir ki, Cəfər, gəl sən yeməyi bişir. Amma yoldaşım super bişirir, ona söz demək olmur. Bunu hər sadəcə özün sığorta üçün deyir. Bəli, yəni, hər axşam evə gelirəm. Yox, mənim ən bir dənə yemək var ki, onu bişirirəm, yoldaşım çox sirdir. Bütün dostlarım sevir, toyuq langetidir, onu xüsusən bişirirəm. Panerovçı suxarilərinin içində yumurta ilə, mayonezla, filan bir səbək, yalnız sos düzəldirəm, onun içində salıram toyuğu, qızardıram və düyünə verirəm. Bir dənə o belə yeməkdi ki, onu mənə xahiş edirəm. Dostlarım yoxsa Cəfər bir dənə onu pişirdi, nə olar? Cəfər onu pişirdi, Cəfər onu pişirdi, belədir. Cəfər bəy, hər şey üçün təşəkkürlər. Gəldiyinizə görə, bütün nömrələrinizə görə, ifanıza görə, amma ifanıza görə əvvəlcədən bir də təşəkkür etmək istəyirəm ki, bir dənə də ifa eləyəsiz. Ha, təbii ki. Olar? Bəli. Təşəkkürlər bir daha gəldiyinizə görə. Özünüzdən müğayət olun, özünüzə yaxşı baxın. Hər zaman marağınızı illüziyada da olsa, hansısa marağın nələrdəsə axtarın. Çünki maraq və vaxtın səmərəli keçirməsi təkcə telefon və planşetdən ibarət deyil. Bundan başqa da maraqlı çox şeylər var ki, vaxtınızı səmərəli istifadə edə bilərsiniz. Vivo per lei di quando sai, la prima volta l'ho incontrata, non mi ricordo come mai, mi ha tradito dentro e c'è restata. Vivo per lei perché mi fa vibrare forte l'anima, vivo per lei e non un peso. Una musa che ci invita a sfiorarle con le dita attraverso un piano forte la morte lontana io vivo per lei vivo per lei che spesso sa essere dolce e sensuale, a volte picciante sta ma è un pugno che non fa mai male. Vivo per lei, lo so, mi fa mirare di città in città, soffrire un po' almeno io vivo. Vivo per lei dentro a gliote. Vivo per lei nel vortice, attraverso la mia voce si espande amore, produce. Vivo per lei, non è il troppo, di quanti altro incontrerò, c'è come hanno scritto mio viso, io vivo. Per lei perché ero mai io non ho un'altra via d'uscita perché la musica lo sai doverne non l'ho mai tradita vivo per lei perché mi dà pause e notti libertà ci fossi un altro vito io vivo Vivo per lei la musica, vivo per lei le unica, io vivo per lei.
Anamın yeməyindən yoxdur verilişini izləyə bilməmisiniz, oradakı maraqlı anları qaçırmısınız, o zaman Xəzər Media YouTube kanalına abunə olun və verilişimizi rahat-rahat izləyin.